Sonra da girdi artık. Salam müəllimlər, tələbələr və şagirdlər. Xoş gördük sizləri yenə sizləyik. Bugün yenə elektrik yükü, elektrik sahəsi bölməsindən məsələlər işləyəcəyik. Yenə fərqli ortamda. Mövzunun adını yazaq. Bir dəqiqə. Deməli, birinci məsələ nömrə Neyse başlayalım. Nömrə 35. İntensivliyi 2 vurulsun 10 üstü 4 volt böl metre olan bir cins elektrostatik sahədə 3 vurul 3,2 vur 10 üstü mənfi 10 Newton qüvvə təsir edən tozluğun neçə artıq elektronu var? Deməli, intensivlik verilib, kısa verilənləri yazan Y bərabərdir. 2 vurulsun 10 üstü 4 volt bölünsün metr. Təsir edən qüvvə, yəni elektrik qüvvəsindən söhbət gedir. F elektrik bərabərdir. 3,2 vurulsun 10 üstü mənfi 10 Newton təsir edən tozluğun neçə artıq elektronu var? Bir de elementar yükün qiyməti verilib. 1,6 bunu artıq bilirik biz. 10 üstü mənfi 19 kulo. İndi tozluğun artıq elektronu varsa onda bu tozluq müsbət yüklənir yoxsa mənfi? Artıq varsa müsbət olur. Mənfi yüklənib. Çünki tozluq əvvəl elektrik cəhətdən neytral idi. İndi necə sonra elektronlar gəliblər? İndi elektronların sayı protonların sayından çox olmaq. Deməli belə çıxır ki, tozluq mənfi yüklənib. Ha. Neçə artıq elektronu var? Ona deyəcək M. Gəlin əvvəl şəkil təsvir edək. Görək necə vəziyyət? Baxın. Bir cins elektrik sahəsinin qüvvə xətlərini çəkirik. Mənfi yüklənmiş tozluq. Elədir. Elektrik sahəsinin intensivliyi, vektorun istiqaməti və qiyməti hər yerdə eynidir. Onu çəkirik Y vektor. Düzdür. İndi. Elektrona təsir, mənfi yüklü tozcuğa təsir edən qüvvə hansı istiqamətdə olacaq? Saha istiqamətində olacaq, yoxsa sahanın əksinə? Necə idi? Elektrik qüvvəsinin formulu necə idi? F elektrik nəyə bərabərdir? Yüklü zərrəciyə elektrostatik sahədə təsir edən qüvvə necə təyin olunur? Q vurulsun, Y kimi təyin olunurdu. İndi burada əgər Q mənfidirsə,
Onda F elektrikle Y X istiqamətli olacaq. Əgər Y sağa tərəfdirsə, onda F elektrik sola tərəf təsir edəcək. Gəlin onu göstərək. Baxın. Bu quyruq vektorun istiqamətini gördük. F elektrik. Belə. Şu vurulsun Y. İndi bunun modulu yazsaq. F elektrik. Bu beraber olacak Q vurulsun nə? Q, Y. İndi bəs tozluğun yükünü necə tapa bilərik? Tozluğun yükünü. Tozluğun yükünü tapmaq için tozluğda artık elektronlar var. Tozluğun yükünü tapmaq için neyə lazımdır? Buradaki o elektronların sayı, yəni eni, vurmaq lazımdır elementar yükə də. Onda Q nəyə bərabər olacaq? Q bərabər olacaq. Əslində, yaxşı olardı ki, bu Q'nu biz modulda yazaq. Yaxşı olardı ki, bu Q var, bu Q'nu biz modulda yazaq. Belə. Çünki F elektrik müsbət baxır. Q'nu yaxşı olardı ki, modulda yazaq. İndi Q'nu yazanda yazacaq Q bərabərdir mənfi N vurulsun Y. Bax belə. İndi bu Q'nu ifadəsini gətirib burada yerinə qoysaq. Olacaq F elektrik bərabər. Nə olacaq yerinə qoyanda? N vurulsun Y vurulsun böyük Y. Buradan N tapılacaq. N bərabər olacaq. F elektrik bölünsün Y vurulsun böyük Y. Bu bizim həmin o işçi formu olacaq. Hansı ki biz bundan istifadə edib N tapılacaq. Elə deyil. Onda N-in yerinə N-i tapmaq üçün N bərabərdir. Verilənləri gətirək yerinə qoyaq. Nə olacaq? F elektrik 3,2 vurulsun 10 üstü mənfi 10 Newton. 1,6 vurulsun 10 üstü mənfi 19 kulon. Bir də 2 vurulsun 10 üstü 4. İndi baxın. Mən sizə kesin dəfə demişdim baxın. Y-nin volt bölü metrdən başqa Newton bölü kulon deyilən bu ayətdə var. Ona görə mənə buna Newton bölünsün kulon yazılacaq. Baxın, kulonlar gedəcək. Newtonlar gedəcək. Həqiqətən yenə axsız kəmiyyətdir. 3,2 ilə 1,6 da gedəcək. Burada qalacaq 2. İkilər gedəcək. Nə qalacaq? 10 üstü mənfi 19, 10 üstü 4 nə verir? 10 üstü mənfi 15. 10 üstü mənfi 10, 10 üstü mənfi 15-ə böləndə bəs? 10 üstü 5. Deməli, tapdıq. N oldu neçə? 10 üstü 5. Aydındır. 10 üstü 5, yəni 100 min. 100 min dənə artıq elektronu var tozluğun. Bax belə, bunu həll etdik. Verilənləri silirəm. Bir dəqiqə. Hə, növbəti sual. Aha. İntensivliyi 50
Çok sağ ol. İntensifliği 50 volt bölü metre olan bir cins elektrostatik sahada yükü 0,4 nanokulon olan elektriklenmiş küre tarazı vaziyetindedir. Kürenin kütlesini tabi. İntensifliği Y beraber 50 volt bölünsünden metre olan bir cins elektrik sahasında yükü yani Q beraberdir 0,4 nanokulon olan elektriklenmiş küre tarazlıq vəziyyətindədir. Bir kürənin kütləsini tapın. Belə deyək. Əgər kürənin kütləsindən söhbət gedirsə, deməli belə çıxır ki, biz kürəyə təsir edən ağırlıq qüvvəsini nəzərə alacaq. Ağırlıq bəs hansı istiqamət yönəlir? Şağıla aşağı yönəlir. Onda o tarazlıqdadırsa, onda elektrik sahəsi tərəfindən təsir edən qüvvə bəs hansı istiqamət yönələcək? Yuxarı olacaq. İndi kürənin yükü müsbətdir axı. Onda elektrik sahəsinin intensivliyi, elektrik sahəsinin qüvvə xətləri bəs hansı istiqamətdə olacaq? Müsbət yüklü zərrəciyə təsir edən qüvvə sahə istiqamətində bir cins elektrik sahəsində. Onda əgər təsir edən qüvvə şağını yuxarı yönəlirsə, deməli elektrik sahəsinin qüvvə xətləri hansı istiqamətdə olur? Yuxarı olacaq. Peki, baxın. Belə. İndi, məsələn, bu nöqtədə elektrik sahəsinin intensivi vektoru yönəcək. Bax, belə. Y vektoru. İndi küləciyi çəkirəm. Küləcik, yükü Q, kütləsi M, yükü Q. Yəni təsir edən qüvvələri çəkir. Birinci, hansıdır? MJ, yəni ağırlıq qüvvəsi. Bəs bu? Elektrik qüvvəsi. F elektrik. Yəni tarazlıq şərti nə olacaq burada? Tarazlıq şərti. Bəli. Tarazlıq şərti olacaq F elektrik bərabər nəyə? MJ-yə. Bəli. Onda F elektrikin ifadəsində biz bilirik ya, F elektrik bərabərdir. İndi burada artıq Q-nun modunda yazmağa ehtiyac yoxdur, çünki özü müsbətdir. Olacaq Q, başa düşürsünüz? Vurulsun Y. Onda burada nə alacaq? Buradan alacaq ki, MJ bərabərdir QY. Belə, burada M-i tapmaq lazımdır. M bərabərdir QY bölünsün J. Nə qalır bir dənə nə etmək? Gətirib yerinə qoyub hesablamaq. Nə olacaq? M bərabərdir. Nə eləyəcək? 0,4 nanokulonu kulona çevirin. Hə. 0,4 vurulsun neçə nano? 10 üstü neçə? Mənfi 9 kulon. Bəs Y? Y də volt bölü metrdir axı. Yaxşı olaq ki, gələn bunu Newton bölü kulonla yazam. Onda vurulsun. Olacaq 50 Newton bölünsün nə? Kulon. Bir də bölünsün J var axı. J qiyməti 10 Newton bölünsün kilogram. Baxın, kulonlar gedəcək. Newtonlar gedəcək. Cavab kilogram olacaq da həqiqətən də. Bərabərdir. Bu sıfırların biri geçsin. Burada aşağıda bir qaldı. 5-i 0-ı 4-ə vuranda necə eləyir? 2-i
Vurulsun 10 üstü menfi 9 ne? Kilogram. Cevap mənzəri belə də olacaq da. 2 vur 10 üstü menfi 9 kilogram. Aydındır. Bax belə. Sonra. Qırx Gəlin baxaq yaxşı. 43-ə də baxaq. Bunu silirəm. Nömrə 43. A nöqtəsində yekun elektrik sahəsinin intensivliyinin modu nəyə bərabərdir? Baxın. Belə şəkil belə verilib. İndi belə bir sual. Bunlar nöqtəvi yükdür. Nöqtəvi yükün özündən r məsafədə yaratdığı sahənin intensivliyinin büsturu necədir? Biz keçən dəfə də o haqda danışmışdıq. Y nəyə bərabərdir? Y bərabərdir. K vurulsun. Modulda Çoğunluğu. nə? Modulda bizdə nə hazırda? Mənfi Q daxil. Mənfi Q böl R nə? Kvadrat. K Q böl R kvadratdır da. K vurusu modulda Q böl R kvadrat bizdə mənfi Q'dur. Bu da nəyə bərabər olacaq onda? Olacaq K vur Q böl R kvadrat. Düzdür? İndi baxın. Mənfi Q yükünün A nöqtəsində yarattığı elektrostatik sahənin intensivliyi hansı istiqamətdə yerləşir? Yük mənfidirsə. Sol. Yük mənfidirsə yönəcək sola doğru. Bəli, çünki mənfi yükə daxil olaraq sahənin xəttinə, elə deyilmi? Bax belə. Bəs bunun yarattığı olacaq sağa doğru bu nöqtədə. Yaxşı, belə deyək. Hansı intensivlik daha böyükdür? Beraber. Bərabər. Və əks istiqamətdə yönəlir. Onda burada yekun sahə nəyə bərabər olacaq? Bəli, yekun sahə olacaq sıfır. Ax belə. Aydındır? Deməli, iki yükdən ibarət olan sistemdir və onların bu nöqtədə yaratdığı yekun sahə nəyə bərabərdir? Sıfıra bərabərdir. Sonra bunu həll etdik. 46. 46. Yükləri Q2 bərabərdir 2Q1. Kütlələri M2 bərabərdir M1 böl 2 olan iki yüklü zərrəcik bir-biri ilə qarşılıqlı təsirdədir. Zərrəciklərin təcilləri arasında hansı münasibət doğrudur? Ağırlıq qüvvəsinin təsiri nəzərə alınmır, çünki zərrəciyin kütləsi çox kiçikdir. Nömrə 46. Gəlin baxaq. Q2 bərabərdir. 2Q1. M2 bərabərdir. M1 bölünsün 2. Belə deyək. İki yük qarşılıqlı təsirdədir. Elədir mi bir-birinə? Gəlin o yükləri çəkək, baxın. Əslində, belə eləyək də onda. Təsəvvür edək ki, belə bir hamar səthdir. Düz deyil. Sürtünmə yəni yoxdur. Ya da nəzər alınmayacaq dərəcədə çox kiçikdir. Bax,
Ne kadar bir küratikti. Bunların birinin kütlesi M1'di. Yükü nedir? Q1'di. Bunun kütlesi M2'di. Yükü nedir? Q2'di. Bunlar karşılıklı təsir edildi. Təsəvvür edin ki, burada düzdür. Yüklərin modularını müqayisə edirlər. Təsəvvür edin ki, bunlar bir-birini cəzb edir. Təyir də qəbul edə bilərdik. Elə deyil. Bu qüvvə hansı yükə təsir edir? Birinci yükə təsir edir. Amma neçənci tərəfindən? İkinci tərəfindən. Bu isə ikinci yükə təsir edir. Neçənci tərəfindən? Birinci tərəfindən. Hansı qüvvə böyüdür? Səbəb. Bərabərdir. Çünki qarşılıqlı təsir qüvvələri Newton cüzi qanuna görə bərabərdir. Yəni bizdən əgər təcirlərin müqayisəsini soruşursa, bizə deyir ki, təcirləri eləyin, müqayisə edin. Elə deyil. Onda biz birinci yaza bilərik ki, F1-2 bərabərdir F2-1 Newtonun cüzi qanununa görə. Elə deyil. Burada yazaq sizə Newtonun üçüncü qanununa görə. Elə deyil. Yaxşı. Onda təcili necə tapacaq? Qüvvə varsa təcili necə tapmaq olar? Evet. Bəli, Newton ikinci qanunu yazmaq lazımdır. A bərabərdir. F bölünsün nə? M. Oldu. Onda birinci üçün nə yazacaq? A1 bərabərdir. Mən vektor kəkini yazmadım da, ədədə qiyməti yazmışam. Burada yazacaq F 1-2 Onlar beraber. bölünsün M 1. Düzdür. Bəs A2 nə olacaq? A2 olmaydı F2 1 bölü M2-də. Amma F2 1 ilə nədir? F1 2-dir. Onun yerinə yazmaq olar F1 2 bölünsün M2. Düzdür. İndi nə eləmək olar? Bu ifadələri neyniyək ki, burada F1 2-lər getsin? Bəli, bir-birinə bölək. Yəni, F1 2-ləri ofsayt vəziyyətinə salmaq üçün gələk tərəf-tərəfə bölək. Onda nə olacaq? A1 bölünsün nə? A2 bərabərdir. Nə olacaq bunu buna böləndə? Birbaşa deyin. A1 A2-yə böləndə. A1 M1 beraber olacak A2 M2. O yetsə. İndi buradan A1 bölü A2 nəyə bərabər? Tərəf-tərəfə böləydə bunu. Bunu buna böləndə nə verəcək? M1 bölünsün M2'ye. Daha doğrusu M2 bölünsün M1'ye. M2 bölünsün M1'e. Bəli. Bu faktiki nədir? Bu dinamikanın eksperimental qanunudur. A1 bölü A2 bərabər M2 bölü M1. İndi götürək yerinə qoy. Görürsünüz, yükdən asılılıq yoxdur burada. Ancaq nədən asılı olacaq? Kütlədən. Yüklər fərqli olmasına baxmayaraq, axı bunlar bir-birinə eyni qüvvəyə təsir göstərirlər axı. Başa düşürsünüz nə danışıram? Bunların yəni qarşılıqlı təsir qüvvəsini daşı biz formulada kənarda yaza bilərik. Baxın bura. F1-2 F1-2 bərabərdir F2-1. Bu da bərabər nəyə? K. Belə deyək, vurulsun nə? Modulda. Q1 vurulsun modulda Q2 bölünsün R-in nəyi? R-in kvadratı. Düz deyil. Başa düşülür hər şey. Bunlar Bunlar bir-birinə bərabərdir. İndi gətirib yerinə qoysaq nə olacaq? Olacaq A1 bölünsün A2 bərabərdir. İndi M2 bərabərdir M1 bölü 2-dir. Buradan M1-i tapsaq nə verər? Verər 2M2. Bax, bir dəqiqə. 2M2. 2M2. M2 qalır.
M2. Aşağıda da 2. M2. M2'ler neyin adı? Gitti. Şimdi ne alınır buradan? Buradan alınır G. Acil beraber. A2 beraberdi. Çağ bir. 2 A1. Aynen. Aydındır ki onun kütlesi ikincinin kütlesi iki defa küçük olduğu için birincinin kütlesinden. Onun təcili birincikinden iki defa büyük olmalıdır. Belə. Sonra bunu da qeyd edeyim. Yani Və yaxşı, burada bir sual var. 49. Bax, bu sualda maraqlı bir sual da. 49. Və sonra necə həll etmək olar? bakalım. 49. Və ona baxmaq lazımdır. Silahım. Tamam. Ha. Nömrə 49. Deməli, belə yüklər sistemi təsvir olunub. Bu mənfidir, mənfi 2 Q. Bu ikinci yük. Burada yük mənfi 2 Q'dur. A nöqtəsi qoyulub. A nöqtəsində nöqtəvi yüklərin yaratdıqları yekun elektrik sahəsinin intensivliyi hansı istiqamətdə yönəlir? İndi burada yüklər qiymətcə bərabərdir, amma bunlar fərqli cisimlərin yükləridir. Gəlin onları nömrələyək. Məsələn, buna necə deyək? Buna deyək 1, buna deyək 2. İndi belə sual. Birinci yükün A nöqtəsində Elvin yaratdığı elektrostatik sahə intensivliyi hansı istiqamətdə yönələcək? Sol Sola tərəf yönələcək. Bəs ikinci də sağ. sağa tərəf yönələcək bu nöqtə yaratdığı. Yaxşı, belə bir sual. Bəs o sahələrin intensivlikləri bir-birinə bərabər olacaq mı? Olmayacaq. Bəs hansı böyük olacaq? Məsafəsi böyük olan kiçik olacaq. Aha. Onda nə alınır? Bax, baxırıq onda deməli belə çıxır ki, biz nəyə müqayisə eləməliyik Orxan? Bax, bu məsafələri, bu deyək ki, R2 olsun. Bir də baxın. Bir də bu. Bu da nə olsun? R1. Hansı məsafə böyüdü? R2. Böyüdü nə də? R1 də. Elədir. İndi yükün yarattığı sahənin intensivliğinin formülü neydi? Bayağıları danışmışdı. Mənfi çiçiyor, böylesin. Kavrulsun, mənfi çiçiyor. Kavrulsun, bəli, danış. Modulda. Mənfi 2 Q bölünsün El kvadrat. nə? R kvadrat. Ah be. Elə deyil. Yüklərin qiymətləri bir-birinə bərabərdir. Məsafə kiçik olanda sahənin qiyməti böyük olacaq. Deməli, burada sahənin qiyməti böyük olacaq. Gəlin onu fərqli rənglə göstərək. Baxın. Bunu göylə göstərirəm. Bunu yazırım. Y neçə? Y bir. Bəs. Burada. Burada nasıl olacak? Y iki. İndi belə sual. Yekun sahə elmin bu nöqtədə hansı istiqamətdə yönələcək? Sola tərəf yönələcək. Niyə? Təsəvvür edək ki, biz keçən dəfə də bunu demişdik. Bura bir kulon yük gətirdik. Niyə müsbət bir kulon? Çünki biz keçən dəfə danışdıq, dedik ki,
yük müsbət bir konulanda həmin yükə təsir edən qüvvə ilə həmin nöqtədə elektrik sahəsinin intensivliyi yetirəməyən istiqamət yönəlir. Həm də onlar qiymət cəbirinə bərabər olurlar. Formulu yada salmaq istəyirəm. F elektrik nəyə bərabər? Yox, Q vurulsun Y-dir. Baxın da burada təsəvvür edin, Q müsbət bir kulon olsa nə olacaq? Q-nun yerinə bir yazanda F ilə Y modulca da bərabərdir. İstiqamətcə də eynidir. Deməli, onda belə çıxır ki, bura bir kulon yük gəlsə, necə deyərlər, həmin yükə bu boyda qüvvə təsir edəcək sağa. İkinci yük tərəfindən. Birinci yük tərəfindən isə uzunluğu bu olan qüvvə təsir edəcək yönələcək sola. İndi ək istiqamətli yönlən qüvvələrin əvəzləsi necə tapılır? Böyüyün modulundan kiçiyin modulun çıxırlar. İndi yekun vektor bəs hansı istiqamətli yönlər əvəzləyici qüvvə vektor? Böyük istiqamətli yönlər. Deməli, bir kulon yükə təsir edin əvəzləyici qüvvə sola yönəlirsə, deməli, yekun sahədə ara yönələcək? Sola yönələcək. Deməli, burada yekun daşı biz onun qramlıqını tapa bilərik. Bunu gətirib burada qoysaq, bura baxın. Bura yerinə qoysaq. Onda elə bir ki, bu parçanı onda yekun sahə baxılacaq bu. Yəni, sizlə mən burada da göstərdim. Ax, belə. Ax, budur. Y əyağına yazıram. Yekun. Aydın da yönəldir sola. Sonra. Əllüt. Nöqtəvi müsbət Q yükünün A nöqtəsində yaratdığı elektrik sahəsinin intensivliyi modulu Y-dir. B nöqtəsində elektrik sahəsinin intensivliyi modulu nəyə bərabər olar? Bölgülər arasındakı məsafələr eynidir. Gəlin, göstərək. Mən buradan məncə kifayət edəcək onu yazmaq. Nömrə 53. Şəkli çəkək. Baxın. Bu müsbət Q yükü bu B nöqtəsi bu isə A nöqtəsi. İndi baxın. Mən bölgədə verilib. Aha. Belə bölgülər də qoyur. Elə deyək. İndi. A nöqtəsində yekun sahənin intensivliyi deyəsən bizə verilib, hə? A nöqtəsində Q yükünün yaratdığı elektrik sahəsinin intensivliyinin modulu Y. Hansı istiqamətdə yönələcək bu yükün burada yaratdığı sahənin istiqamət? Müsbət yüksə. Sağa doğru. Sağa doğru yönələcək. Gəlin indi onu çəkək, baxın. Y. B nöqtəsində yaratdığı da o da sağa doğru olacaq. Amma bu sahələrin qiymətlərində fərq olacaq mı? Olacaq. Hansı böyük olacaq? B-dəki yaratdığı böyük olacaq. Bir şey soruşum. Deyə bilərsiniz mi? Neçə dəfə böyük olacaq? Bölgələr arasındakı məsafə indisə. İki dəfə. Məsafəyə fikir versək, bəli, məsafəyə baxsaq. Buradan bura ki, məsafə nə qədərdir? Əgər bu bölgünün birinə, məsələn, x desək, olacaq 4x, bəli, bu məsafə. Bəs bu? Bu da 2x. Bu da olacaq 2x. İndi nə qədər, neçə dəfə böyüdür? 2 dəfə böyüdürsə, sahə neçə dəfə böyük olacaq bu nöqtada buradakından? 4 dəfə. 4 dəfə böyük olacaq. Çünki kvadratı ilə təkmin tənasibdir axı. Deməli, sahə yenə, intensiv istiqaməti yenə sağ olacaq, amma bundan 4 dəfə böyük olacaq. Gəl, indi bundan 4 dəfə böyük olan vektoru çəkək, elədir mi? 4 dəfə elə ki, böyüdürük də bunu.
Bu olsun 1, 2, 3, bu da 4. Hatta yaxşılar ki, bu bölgünü göstərək ki, sizlərdən aldıyız ki, bu 4 dəfə bölgü. Belə deyil. Y, B. Bərabər, hatta belə bir şey yazmalar. Yazmalar 4, Y. Bir yaxta. Belə deyil. Bax belə. Sonra 53'ü de hallettik. Sonra deyəsən deyilmişdi 57. Gəlin 57'ni eləməyə çalışaq. Silirəm bunu. Şuralar sərbəst olun. Ha. Elli yetti. Nömrə 57 din. A nöqtəsində Q1 yükünün yarattığı elektrik sahəsinin intensivliyi Y olarsa, bu yüklərin həmin nöqtədə yaratdıqları yekun sahə intensivliyinin modunu tapın. Yani əvvəl şəkli çəkək. Deməli, Q1 bərabərdir. Müsbət 2Q'dur. Q2 isə mənfi 8Q'dur. İndi. A nöqtəsində yarattığı sahənin intensivliyi. Bu məsafə R'dir. Bu da R'dir. Deyir ki, Q1 yükünün bu nöqtədə yarattığı sahənin intensivliyi o Y. Deyə bilərsiniz, A nöqtəsində Q1'in yarattığı sahənin intensivliyi hansı istiqamətdə olacaq? Sağa doğru. Sağa doğru olacaq. Və onu bir çəkəcəyik. Olacaq o Y. Ax belə. Bəs yaxşı Q2 yükünün A nöqtəsində yarattığı sahənin intensivliyi hansı istiqamətdə olacaq? Sağa. O da sağ olacaq çünki bu mənfi yükdür. Bir şey soruşum indi. Biraz da qabağa getmək lazımdır. Bunun yarattığı sahə böyük olacaq yoxsa bunun? Mesafeler Eynidir. Aha. bunda işte farklı da Yükler yüzde farklıdır. Bəli. küllü Bir bir formül neydi? Bir de yada salak. Görüşün isterseniz defa de yazırım bunu. Yine beraber. yani şu burası Kayattan çıktı dedim serbest ol. Modulda iki Q bölünsün yer kvadrat. Buydu da. Dedi işte size enemiye sadık kalarak biz nezirede bunu büyük Q yazmıştık. Yani büyük Q yazalım yerine. Ha. Dedim ansı da yükünün modulu büyük. Çocuğun. Burada 8 Q'du, burada 2 Q. Neçə dəfə böyüdü? 4 tane. 4 dəfə. Əgər buradakı yük, buradakı 4 yükdən 4 dəfə böyüdüsə, onda sahə neçə dəfə böyük olacaq? 16 tane. Niyə? Yükdən söhbət gedir. Yükten. O da 4 tane. O da 4 dəfə böyük olacaq. Məsafələr eynidir. Deməli, mənfi Q'nun burada yarattığı sahə bu Y'dən 4 dəfə nə olacaq? Böyük olacaq. Onda gəlin fərqli rəngdən indi o sahəni göstərək. Yəni sizsə yekun sahəni fərqli rəngdən göstərək. Baxın. Bu 1, 2, 3, 4. Səsim mən görsün məsafəni izah. Oldu belə. Oldu 4 ye. Bax belə. Bəs yekun sahə? Bütün sahe o da sağa doğru yönelik. Yönələcək çünki hər iki sahə sağa doğrudur. Elə ki, yenə təsəvvür edin. Bura bir kulon yük gətirsəz, təsir edən qüvvə birinci tərəfindən olacaq F, ikinci tərəfindən təsir edən qüvvə olacaq 4F. Eyni istiqamətdə yönələn qüvvələrin əvəziyyəsi necə tapırlar? Orada toplanacak. Toplanacaq.
Və elə Y istiqamətində yönələcək yekun sahə. Onda yekun sahənin intensivinin bizə modulu soruşur da orada. Y yekun. Nəyə bərabər olacaq? 4Y, Y üstə gəlinsin. 4Y. Buna super pozisiya prinsipi demişdik də biz. Olacaq bərabərdir 5Y. Düzdür? Deməli belə çıxır ki, A nöqtəsində yekun sahə olacaq 5Y. Geçen defa 60'a ait bence mesele eləmişdik. Evet, 66. Ha, ondan evvel hele bir tane mühim sual var. O suala bakmak lazımdı. Mesela nömrə 60. Neyse bu? 63. 63. Bak ona bakmak lazımdı 63'e. Gelin baxaq. Nömrə 63. Dim. Hə. Deməli, nöqtəvi Q0 yükünü hansı nöqtədə yerləşdirmək lazımdır ki, o tarazlıqda olsun? Elə deyilmi? Gəlin indi əvvəl şəkli təsvir edək. Müsbət 4Q. Müsbət Q. Bu nöqtə 1, bu nöqtə 2, 3, 4 və 5. İndi bizim dərimizdə deyək ki, Q0 yükü var da. Biz o Q0 yükünü harada yerləşdirmək deyə lazımdır ki, o tarazında olsun, bölgülər arasındakı məsafə eynidir. Gəlin bölgülərin, belə deyək də, İki qonşu ştrix arasındakı məsafəyə deyək x-də. Elədimi? İndi belə bir sual meydana gəlir. Bu yükü biz harada yerləşdirməliyik? Nöqtəni soruşma hələ. Burada 3 oblast var. 4Q-dan sol tərəf var. 4Q-dan Q-nun arası var. Bir də Q-dan sağ tərəf var. Əvvəlcədən proqnoz yürütmək olar mı ki, bu yük harada yerləşəcək? O 4Q-dan müsbət Q-nun arasında yerləşəcək. Yaxşı, belə sual. Niyə məsələn Q-dan sağda yerləşə bilməz bu yük? Q-dan sağda yerləşsə, hər ikisi də sağa doğru yönələcək. Müsbət 4 Q-dan. Görürsən, düz deyirsən. Bax, indi məsələn tutaq ki, burada sağda müəyyən bir nöqtə bunu yerləşdirmişik, hə? Düzdürmü? Yük tutaq ki, təsəvvür edək ki, bu Q0 yükü var. Bəzən ki, Q0 müsbət yükdür, amma fərqi yoxdur, mənfi yük də ola bilər o. Burada olsa, onda vəziyyətə baxın siz. Fikir verin. Bu müsbət olsa bu yükdürsə, bu 4Q Q-nu ne yiyəcək müsbət cəqəli Q0? O İtalya'da. İtalya'ya hara? Sağa. Sağa tərəf. Və bu Q ne yiyəcək bu yükü? O da İtalya'da sağa. Ha, ikisi de sağa doğru itəliyirsə, onda bunu yerləşdirsək, bu təcil alacaq. Tarazıda kalmayacak. Mexaniki tarazlıq nədir? Ya sükunət aldı, ya da düz xətti bərabər sürətli hərəkət aldı, ya da bərabər sürətli fırlanma alır, tarazlıq alır. Aydındır? İndi burada da olsa həmin şeydə yenə baş verir. 4Q-da itələyəcək, Q-da itələyəcək, ona görə tarazlıq olmayacaq. Amma burada hardasa bir nöqtədə olsa, 4Q itələyəcək o, Q-da 4Q itələyəcək sağa, Q itələyəcək sola və ehtimal var ki, onlar bir-birinə nə olsun o qüvvələr. Bərabər olsun. Ondan ötürü biz nöqtəni dəqiq olaraq seçməliyik hansı nöqtə olacaq o nöqtə. Aydındır nə demək istəyirəm? Tapa bilərik biz onu. Ondan ötürü belə bir suala cavab verim. Bu Q0 yükünə hansı yük tərəfindən təsir edən burada böyük olacaq? Plus 4Q-dür. Neçə dəfə? 4 dəfə. Yaxşı. İndi onda biz necə eləyək ki? Baxın. Bu müəyyən bir nöqtəyə qoydum. Əgər qalıb dəqiqdirsə belə deyək də, bu yükdən hər iki yükə qədər olan məsafələr bərabərdirsə, Onda 4Q 4Q daha böyük qüvvəyə təsir edəcək Q-dan. İndi biz onda bunu necə hər tərəfə sürüşdürək ki, qüvvələrin bərabər olması
ehtimalı yaransın. Müstahsiz çoğunluk oldu. Aha, çünkü biz məsafəni böyütməliyik. 4 kub böyük 3 daxı burdan kimdan. Deməli ondan olan məsafə böyük olsa onda qüvvəsi azalacaq da onun avtomatik. Bu oradan azaldı bu tərəfə verəcək də bu tərəfdə artacaq qüvvənin qiyməti. Məsafə kiçilir axı. 4 dəfə atmaq. 4 kubsa deməli eləməliyik ki, düstur necədir? Kulon qanunun formunu yazaq oradan hər şey qəşəng görünür. Kavrulsun. K vurulsun nə? Molla Q1 vurulsun, molla Q2 bölünsün. R kvadratı, hə? Onda harda yerləşdirsə, buradakı yük, buradakı yükdən 4 dəfə böyüdüsə, məsafə neçə dəfə böyük olmalıdır ki, bu yükdən olan məsafə neçə dəfə böyük olmalıdır ki, buradakından tarazı yaransın. Bəli, yük 4 dəfə böyüdüsə, bu məsafə də, yəni bundan bu yükə qədər olan məsafə, buradan bu yükə qədər olan məsafədən 2 dəfə böyük olmalıdır ki, burada kvadrat da axı. O eləsin 4 də 4-dən ixtisar eləsin. Aydındır? Deməli bu olmalıdır 2-də. İndi bunu biz müzakirə ilə tapdıq. Amma müzakirə olmadan da tapmaq olar. Necə? Ondan ötürü ən yaxşı yol nədir? Əgər belə fikirləşmək sənə belə də incidirsə, beynini incidirsə, onda yükü hardasa yerləşdirir, ürəyin istəyən bir yerdə yerləşdirir. Məsələn, yerləşdirir məsələn burada. Hardasa bir yerdə Q0. Hə? Və belə. Buradan burakı məsafə ümumi nədir? 4, İp, yox, 3x, x, x, x. 3x. Oldu x, 3x. Onda bu məsafə var, ha, baxın bu məsafə. Bu məsafə nə olacaq bizdə? Bu məsafə deyək biz R desək, onda buradan bura qədər olan məsafə bəs nə olacaq? Olacaq mı? 3x çıxılsın R. Yəni də ümumi 3x deyil, deyil bu məsafə. Bura R dedisə, bura oldu 3x çıxılsın R. 4Q tərəfindən Q-ya təsir edən qüvvə sağa doğrudur. Q-nu Q0 müsbət qəbul edəsək. Q tərəfindən Q0-a təsir edən qüvvə də o da sola doğru. Belə deyilmi? Bu qüvvələr bir-birinə bərabər olmalı. Gəlin hər iki qüvvəni yazaq. Birbaşa yazaq da dərhal bərabərliyi. Bunlar arasındakı məsafə R-dir. Yüklərin biri 4Q-da, o birisi Q0. Nə olacaq? Bu düsturdan. K 4Q Belə deyil. Vur Q0 bölünsün nə? R kvadrat. Bərabər. O birisi bəs. K. Bununla bunu arasında baxırsa. Deyin onu bizim. Q. Burası Q. Q sonra. Böylesin. İçin sıkılsın. R. Tərs mi? Q. Q1'in yerine yazdık. Q0. Bir de vurulsun. Q. Q bölünsün. İçin sıkılsın. R'in maddesi. 3x çıxılsın R'in mötərizə. Kvadratı. K. Ha, görürsən, K'lar her tarafı K'ya bölsək gedəcək. Q, Q0'lar gedəcək. Elə deyil mi? İndi çarpaza vursaq nə olacaq? Olacaq. Yəni siz yuxarıdan artıq silək. Dört. 3x minus r'in mötərizələyi kvadratı beraber veya r kvadratı da. Burada mesafe O hiç sözsüz. Yine burada biz eğer her iki taraftan kvadrat kök alsak onda 2 olsun. ve nezere alsak ki bu mesafeler her biri de müsbettir. Onda 2 vurulsun ne? 3x çıx. Eğer Eğer beraber neye? Eğer. Buradan ne alacak? 6x çıkılsın 2R beraber O da ki hesap bu tarafı olacak. 6x beraberdir. 3 yere. Eğer neye beraber olacak? Eğer beraber olacak 2x'a. Demek bu eğer 2x olmalıdır. Eğer 2x olmalıdır. Demek bu harada yerleşmelidir. Her ses 2 noktasında. Yani bunu belə də həll edib tapmaq olar. Amma təbii ki, məntiqi işə salanda daha maraqlı olur, həm də daha tez olur. Hə? Bax belə. Sonra 66. 66 əslində çox rahatdır da. Nöqtəvi elektrik yükündən 1 santimetr məsafədə sahə intensivliyi 8 volt bölü metrdir. Bu yükdən 2 santimetr məsafədə sahə intensivliyini tapın.
Məsafə 2 dəfə böyüdüsə, sahənin intensivliyi nə etməlidir? 4 dəfə azalmalıdır. 4 dəfə azalmalıdır. Onda sahənin intensivliyi dərhal neçə olacaq? 2 volt böl metr. Sonra bir də mənə gəlir ki, axırıncı 69 olar burada. Gəlin indi 69-u da həll eləyək. Nömrə 69. Koordinat başlanğıcında yerləşən nöqtəvi Q0 yükünün A nöqtəsində yaratdığı elektrostatik sahənin intensivliyi 52 volt böl metrdir. Bu yükün B nöqtəsində yaratdığı sahənin intensivliyin modulunu hesablayın. Gəlin əvvəl çəkək şəkli. Y, X, Q0 yükü burada yerləşib. Q0 1 2 3 1 2 3 4 5 Görürsünüz, əslində burada vahidləri verməyib, koordinatlar metrlərlədir, santimetrlərdir, amma o fərq etməyəcək. Bu məsələdə fərq etməyəcək. Baxın, bu nöqtə A-dır, bu nöqtə isə B-dir. A nöqtəsində yaratdığı yekun sahənin intensivliyi verilib. Neçə? Yekun sahə yox. Q0 yükünün A nöqtəsində yaratdığı elektrik sahəsinin intensivliyi 52 volt bölmetr verilib. Yazaq ki, Y A nöqtəsində bərabər 52 volt bölünə metr. B nöqtəsində yaratdığı sahənin intensivliyi bir tapın gibi oldu sual. Hansı ideyalar var? Necə əl edəcək? Nöqtəvi yükün özündən müəyyən yer məsafədə yaratdığı sahənin intensivliyi üstünün bir də yazmaq lazımdır. Yenə bərabər. İnanılmazsa bizdə modulda Q nə? 0 bölünsün R kvadrat. İndi A nöqtəsindəki sahə bizə verildi 52 volt bölü metrdir. A nöqtəsinə qədər olan məsafə bəs hansıdır? Yəni, başqa sözlə? O? A. Budur da o məsafə. Bəs B nöqtəsinə qədər olan məsafə? O, B. O, B. Yaxşı, onda gəlin belə eləyək.
Bu mesafeye deyək era. Ha? Bu mesafe deyək RB. Eğer A'nı tapmaq olar mı? A'nı tapmaq olar. Mesafeler deyək. Necə? Mesafeler yoxdur. Eğer A'nı necə tapmaq olar? Onu, A'nı... Biz zavuzda. Döhürsüz deyilsin. Düz bucağlı üst bucağda nə? Hipotenuz. Bəli, düz bucağlı üstdə hipotenuz. Aha, necə edirsən? Yəni, baxırsan bu üst bucağa. Aha, bu üst bucağda idi, Erana tap görə, Eran nəyə bərabər olacaq? Deyim, mən yazıram. Aktiv olun. Eran, hə. Eran bərabər olacaq. Aha, buyur, danış. Kvadratı. Sərbəst ol, nə? 1-in kvadratı? 2-in üstə gələk 2-nin kvadratı. Belə deyil mi? Nə oldu? 5. Oldu, kökdə 5. Vahidi yazmıram, çünki bilmirik də x, y, hansı vahidlərləndir. İndi yer B-ni deyin. İndi bərabər deyil. 3-ün kvadratı. Aha. 2-in kvadratı. Aha. 9, 3, 4. Necə elədi? Kökdə 13. Kökdə 13. Yük həmin yükdür. A'da da sahə yaradır, B'də də. Onda Y ilə R arasında hansı bir aspekti yazmaq olar? Yəni, belə sual verim. Y, A bölü Y, B nəyə bərabərdir yazmaq olar? Onlar. Hə. Y, bax, yük, bu yük deyil. Burada da sahə yaradır, burada da sahə yaradır. İstiqamət bizə lazımdır, ona göre çəkməmişik. Kvadratlar nisbəti. Vay, sağ ol, nə olacaq? Onda olacaq. 5 bir Y, A'dır. Ya, əvvəl R ilə deyil, də? R, A bölü R, B. R, A bölü R, B, yoxsa R, B bölü R, A? R, B bölü R, A. R, B bölünsün R, A'nın mötərizə nəyi? Kvadratı. Elə deyil. Onda Y'nin yerinə qiymətini yaza bilərik də. Olacaq 52 volt bölü metr bölünsün YB bərabər. Nəyə? RB nədir bizdə? Kökdə 13, kökdə 5. Kvadratları nə verəcək? 13 bölü 5. Onda? Deyək. 20. Hə. Nə olacaq onda? 13, 52 gedir də. Olacaq 4. Oldu YB bərabər nəyə? 20 volt bölünsün metrə. Düzdür? Həll etdik. Qeyd eləyək. Bu hissədə testlər bitdi. İndi keçək güvənin testlərinə. Burada da bir-birindən maraqlı suallar çoxdur. Amma eləyən adam yoxdur. Hə? Dəqiqə. Aha, topdum. Burada ümumidir. Ona görə biz ancaq seçmə suallar həll edəcəyik. Məsələn, mən artıq onlardan birini düşünürəm, tapdım. Hə. Məsələn, test 1-də, əgər test arası A1-də, yəni fikir verin, olan məsələlərin əksəriyyətinə aid hələ biliyimiz çərçivəsində etmişik. Amma test B1-də məsələn 8 nömrəli məsələyə baxmaq lazımdır. Məncə ondan etməmişik o məsələdən. Silirəm bunu.
Serbest olmuş var. Nömrə 8. Sağlam ol. Deməli, müsbət 6Q və mənfi 4Q yükləri ilə yüklənmiş iki eyni radiuslu metal kürəciyi toxundurub ayırdılar. Hər bir kürəciyin yükü nə qədər oldu? Deməli, İki tane böyle kürecikti. Özel radyusları da eğildi. Daha bu önemli farktı. Eğil radyuslu olduğunu göstermez. İkisinin de radyusuna ben diyeceğim eğer. Birinin yükü müsbet 6Q'du. Gelin böyle yazalım. Q1 bu beraberdir. Müsbet 6Q. İkincinin yükü bez. İkincinin yükü Menfi 4Q'du. Her bir küreciğin yükü ne kadar oldu deyir. Toxundurub aralayırlar. İndi elə ki, bunlar gətirdilər, toxundurdular. Aralıq vəziyyəti qırıq-qırıq xəttlə göstərən. Toxundurdular. Sonra yenidən aralaqlar. Baxın. Düzdür. İndi bunun yükü oldu Q1 iştirik. Bunun yükü oldu Q2 iştirik. İndi bunların hər birinin yükü dəyişdi də. Və yüklərin cəmi necə o dəyişdi mi? Yaxşı, belə soruyorum. Bura hardansa əlavə yük daxil oldu mu? Buradan harası yük axdı mı? Demək yüklərin cəmi eləmiydi. Ona ben ne demiştim nəzərdə? Elektrik yükünün saxlanma qalını demiştim. Onda yaza bilərik belə. Elektrik yükünün saxlanma qanununa görə nə? Yazmaq olar ki Q1 üzərinə gəlir Q2 Bu beraber olur. Sen değişmir axı. Q1 iştirik plus Q2 iştirik. En maraqlı bilirsiniz nədir? Düzlələri biz bunu ispat eləməyəcəyik. Ama indən deyim bilin. Əgər kürələrin ölçüləri eynidir, yəni məsələn həcmləri eynidirsə, onda bunları toxundurursa bir-birinə. Yüklər bərabərləşir. Yüklər bərabərləşir. Yəni yüklərin bərabərləşməsi nə deməkdir? Yəni o deməkdir ki Q1 iştirik nəyə bərabər olur? Q2 Q2 iştirikə. Onda bunu nəzərə alsaq. Başa düşürsünüz? Bax, mən istəyirsinizsə mötərizədə yazım ha bunu sizə. Yazım ki, eyni belə yazaq. Daha qəşəng yazaq da. Kürələr eyni ölçülü olsa aydındır. İndi bunları bir-bir yerine koyacak. Q2 iştirikin yerine Q1 iştirik yazsak ne olacak? Deyip buradan yazalım. Olacak. Q1 üzerine gelir Q2 beraberdir. Q1 iştirik plus Q1 iştirik. Ne verecek? 2 Q1 iştirik. Burada da ne alacaksın? Q1 iştiriki tapın. Bu hepsini yine Q2 iştirik olacak. Onlar birbirine beraber de. Beraber olacak neye? Q1 üstte gelen Q2 Evet. bölünsün 2. Ama bunu ispat edeceğiz tabii ki. Vakti gelende. Oldu.
Aha. Bir tane patentsal adlanan fiziki kəmiyyət var. Onu kesmem şey diye. Bunu danışa bilmirik. Baxın. Yerine koysam ne olacak? Olacak Q1 iştirik. Bərabərdir Q2 iştirik. Yerine koyun dərhal. 6Q minus 4Q bölünsün 2. O da neçə eləyəcək? O da eləyəcək Q. Hər birinin yükü Q. Elədir. İndi belə sual. Bunlar ikisi de metaldandır. Metalda sərbəst yük daşıyıcılar elektronlar. Aydın məsələdir ki, əgər birincidən ikinciyə yük axıbsa və ya da ikincidən birinciyə yük axıbsa, orada elektron keçib birincidən ikiyə ya da ikincidən birinciyə. Belə sual. Birincidən ikinciyə elektronlar keçib, yoxsa ikincidən birinciyə? Birinciden ikinciye Bana o sual. birinciden. Yani keçen elektrondur. Müsbət yük keçə bilmir. Müsbət yük bağlı halda. İndi sual olunur ki, birinciden ikinciye keçib elektron yoksa ikinciden birinciye keçib. Gəlin belə təsəvvür edin. Təsəvvür edin ki, burada Q yox, Y'dir. Pi plus 6 Y olmaq nə deməkdir? Elektronu itirib bu, yoxsa qazanıb? İtirib. 6 elektron itirib. Yəni 6 elektron bundan çatmır. Bəs burada 4 tane dörd tane də artıqdır burada. İndi yekunda hər ikisinin elektronu Y qalıbsa. Deməli bu 2-dən bir daha Bu 6'sını əvvəl itirmişdi. İndi yekuna görə baxsaq, yekunda bu 1 elektron itirmiş olur. demek bu Onda belə çıxır ki, bu 5 dənəsi alıb da. Harun alıb? Harun alıb burada. Deməli belə çıxır ki, burada 4 tane elektron artıq idi. Bu öz 4 elektronun verib buna, o da azmış kimi öz elektronlarından, özünə məxsus olan elektronlardan da birini verib ona. Yani buradan bura, indi avtomatik ne yazmaqlar? Yazmaqlar mı? Bu toxunma zamanı ne baş verir əslində? İkinciden birinciye hansı yük keçir? Hansı şarəli yük? Yani elektron keçir. Özellikle neçə dənə keçir? 5 Beş dənə elektron keçir. Hərəkət edən hansı yüktür? Mənfi yüktür. Eğer mənfi yük belə hərəkət edibsə, hərəkət edən müsbət yük olsaydı o hansı istiqamətdə hərəkət edir yani? Sağ Deməli belə yani belə də belə hərəkət edir yani. Bax gələcəkdə bu istiqamət var ha. Bu istiqamətdə biz deyəcəyik siz nə? Tok. Belə demək. Tok yani nə? Azərbaycanca nə? Tok. Cəryan. Elektrik cəryanı. Ruslar deyirlər elektriçki tok. Deməli belə çıxır ki, bunları birləşdirəndə buradan bura tok axır necə deyərlər. Yəni hələ maraqlı söhbətlərimiz. Əsas odur ki, qabaqdadır. Belə. Davam edək. İndi burada düzdür, qarışırdı ama İstəyirəm onu eləyək. Məsələn 10. 10 düzdür, qrafiki sualdır amma eləmək olar. Gəlin silək. Nömrə 10. Yazar ki, bizi görənlər bilsinlər ki, hansı məsələ kitabından ilgili bunlar. Neytron intensivlik vektor istiqamətində V0 sürətiylə bir cins elektrik sahəsində daxil olur. Neytronun kinetik enerjisinin onun yer dəyişməsindən asılı qrafikdə hansıdır?
Şəkil təsvir olunub, gəlin şəkil təsvir edək. Biri cins elektrik sahəsidir. Elektrik sahəsinin intensivi vektorun istiqamət olacağını sən bu nöqtədə. Sağa doğru. Bəli, sağa doğru olacaq Y. Neytron da bu sahəyə daxil olur. Neytronun yükü müsbətdir yoxsa mənfidir? Onun yükü yoxdur. Onun yükü yoxdur. Oldu belə. Daxil olur, deyir ki, kinetik enerjini neytronun kinetik enerjisini yer dəyişmədən asılı qrafikini qurun. Aha. Necə eləyəcək bunu? Yaxşı, belə sual. Neytrona sahə tərəfindən təsir edən quva hansı istiqamətdədir? Sağadır yoxsa soladır? Sağadır. Onun yükü yoxdur, onu təsir edəmir. Qürbə təsir etməyəcək. Sən anlada bildin, baxalı yox ama. Bax, indi görür nə olur. İndi buna özünüz inanacaqsınız. Baxın, yüklü zərrəciyə təsir edən quvvənin formulu necə idi? F elektrik nəyə bərabər idi? K vurulsun. Yox. Y vurulsun. Q vurulsun. Y. İndi neytronun yükünə nə dediniz? Yükü nəyə bərabər idiniz? Yükü sıfır idisa, onu nə alınır? F elektrik bərabər olur sıfıra. Yəni, neytrona elektrostatik sahə tərəfindən qüvvə təsir etmir. Yaxşı, qüvvə təsir etmirsə elektrona, təsir edən ağırlıq qüvvəsi kiçikdir, onu da nəzərə almıram. Onu deyə bilərikmi ki, bu buna təsir edən əvəzləyici qüvvə nəyə bərabərdir? Sıfıra. Əgər neytrona, yəni obyektə, kütləyə malik olan obyektə təsir edən qüvvələrin əvəzləyici sıfırdırsa, bu obyekt necə hərəkət edəcək? Cismə təsir edən qüvvələrin əvəzləyici sıfırdır. Siz necə hərəkət edirsiniz? Düz xətli bərabər sədə hərəkət edir. Düz xətli bərabər sədə hərəkətdə hamısı fiziki kəmiyyət sabitdir. Sürət. Sürət. Sürətlə kinetik enerji arasında əlaqə var mı? Var. İrəliləmə hərəkətinin kinetik enerjisi. Əlaqə necədir? Kinetik bərabərdir. Bir kvadrat. Kinetik enerji elmin. Mexanika yaddan çıxır ha. İrəliləmə hərəkətinin kinetik enerjisi mv kvadratı bölünsün nə? Sürət modunda sabitsə kinetik enerjidə nə qalma? Sabit qalma. Deməli kinetik enerji sabitdir. Bax belə. Həll etdik. Sonra birini də həll etmək olar. Baxın. Sonralar artıq dalbadal bunları həll edəcəyik, amma indi də həll edə bilmirik dalbadal. Əla. Test S2-də 2. Nömrə 2. Test S2-də. Yazı da bilərik. Test S2. Bir dəqiqə. Hə. Nə deyir? Deyir ki, müsbət yüklü zərrəcik intensivlik xətti istiqamətində birinci elektrik sahəsində daxil olur. Burada neytron daxil olmuşdur. Burada isə müsbət yüklü zərrəcik. Gəlin onu çəkək. Məsələn, nə? Proton bəri. Düzdür. Y. Bu müsbət yüklü zərrəcik Q daxil olur müəyyən bir V sürəti ilə.
Diğer ki onun impulsunun istenirsiz gözel dili var artık. Elektrostatik an. Onun impulsunun modunun zamandan asıllık grafiği hansıdır? Müsbet 300 derece saat tersi gösterir mi? Emin Hansı istikamette yöneler o kulda? değilim. Sana istikamet. Sağ istikamette yönelir. Aha. Kuvvet istikametini çektik. Tesir eden ağırlık kuvvetinden eser alınmır. O da tercih hansı istikamet olacak? O da sana. O da sağ olacak. Newton'un ikinci kanunu yazsaz. Bu F elektrik de bizde ya değil. Burada yazarak F elektrik beraber olacak neye? E maya. Öyle değil. Ona tercih de yönelecek sağa. Protonun tercih ya müsbet 300 derecenin tercih yöneldi sağa. Aha. Onda necə hareket edilecek proton? Eğer sürətlə tercih eyni istiqamətli yönelibsə. Yeyinləşən hareket edilecek. İndi bu hal üçün, bu xüsusal üçün bərabər yeniləşən hərəkətdir. Sürətin zamanın asılılığı necə yazmaq olar? V-nə bərabərdir, bərabər yeniləşən hərəkət üçün. Okay. İndi burada müəyyən bir sürətlə daxil olub da. Gəl bu sürətə V0 deyək biz. V0 plus AT. Amma bizə impuls lazımdır axı. İmpuls irəliləmə hərəkətinin miqdarıdır. İmpulsun formulu necədir? P-nə bərabər idi. Cismin impulsu. Mexanika. Cismin impulsu Orhan, Elvin. Cismin impulsu. Yani yukarıdan yazalım ona. Cismin impulsu P beraberdi. M vurulsun V değil mi? MV. V'nin yerine V 0 plus 6 yazsam ne olacak onda? Değil. Emre olsun nedeniyle V0 plus AT. Düzdüysen MV 0 plus AT. Bir de mühendisinden atacak bez. Emre 0 plus MV 0 M-A-T. plus MA vurulsun T. Böyle bir sual. MV 0 nedir? Başlangıç. İmpuls başlangıç impuls. Elvin. Bəs MA? Ema da F'de. F'di, yani ki əvəzləyici kuvvet, bu halda ise elektrik kuvvetidir. Olacak F elektrik yazabiliriz bu hal için. O da P beraberdi. Olacak P 0, üstüne gelen F elektrik vurulsun T. Bu hansı funksiyadır? Yani bu zaman aslında bir funksiyadır da. Hansı funksiyadır bu? Kafe. Aha. Şimdi riyazi hansı funksiyadır? Y ile beraberdi. Bu fonksiyon şekli Kaç plus B. kx plus b ya da b de yazabilirdi. B plus ne? Kaç. Kx. B plus kx fonksiyonu hattı fonksiyonu. Bu fonksiyonun grafiği nedir? Düz hattı elbette ki. Çekinmeden değil. P'nin T'den asıllığı. Grafik ne olacak onda? K müsbət olanda grafik. Bizə K faktor müsbətdir çünki. Başlangıç. Ne? K əgər müsbətdirsə düz xətt neçə cürüblərdən keçir? Birinci cümlədir. Birinci, üçüncü cürüblərdən hətta orada B'nin müsbət olması göstərəcək ki, əslində qalsa orada Dördüncüden. birinciyi üçüncü cürüblərdən keçirdi. B yuxarıda çıxıb da ikinci cürüblü keçəcək o. Evet. Onda alacaq nə? P0. Biz ancaq bu isim aralandırız. Baxın. Ax belə. İmpulsun zamanın asalığı müəyyənləşdirdik. Oldu. Hələlik bura qədər. Deməli, bununla dərsimiz yekunlaşır. Müəllimlər, tələbələr və şagirdlər. Güma edirəm dərsi bəyəndiniz. Güma edirəm nəsə öyrəndiniz. Bu qədər. Sağ olun, sağlam olun.